Mənim problemim və o yaratdığına görə icra başçısı İlham İsmailovdur. O məni təzyiq edib tutturmaq istəyir. Bir dəfə məni tutturub dişində şirə qalıb. Bunu da icra başçısı şəhərin ağası özünü paşa heyran eləyib. Onu deməli dediklərini onu tərifləməyən adamları çıxdaş eləyir. Mən dövlətin ayırdığı vəsaitləri yiyən məmurlara qarşıyam. Prezident aparatında sinif yoldaşım var. Onun vasitəsilə aparatdan razılıq almışam. Mingəçevirdəki bütün tənqidçi, bloger və jurnalistlərin hamısını məhv edəcəm. Bu sözləri Mingəçevirin icra başçısı İlham İsmailov deyib. Bloger Elçin Həsənzadə yenə öz problemlərindən danışır. Daha doğrusu icra başçısının onun üçün yaratdığı problemlərdən. Şikayətçinin videosunu olduğu kimi təqdim edirik. Bu arada səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyi olarsa işıqlandırmağa hazırıq. Dostlar, mən Elçin Həsənzadə yenidən ictimaiyyətə müraciət eləməyimin səbəbi odur ki, Mingəçevirdə icra hakimiyyəti və onun məmurları ilə bağlı silsilə video çəkilişlər və yazılar yazdığıma görə deməli, mən və digər mənim bloger, jurnalist dostlarım deməli, təzyiqlərə məruz qalır. Hətta məlumat üçün bildirim ki, Vüqar adında bir bloger dostumuzu bu yaxınlarda icra hakimiyyəti başçısı İlham İsmailov həbs elətdirdi 8 sutka və orada onu demək olar ki, təzyiqlər eləyərək orada bildiriblər ki, sən bir də icra hakimiyyəti haqqında təhqirlər və yazılar yazmamalısan, icra hakimiyyətin adını çəkməməlisən. Və orada da bildiriblər ki, mən Elçin Həsənzadə və digər Murad adında o bloger var. Onun da deməli haqqında cəza tədbirləri görüləcək və bizi cəzalandıracaqlar. Mən aldığım məlumata görə icra hakimiyyəti deməli başçısı prezident aparatında öz sinif yoldaşı amma adını bilmədiyim bir adam tərəfindən demək olar ki ona dəstək olunur və orada o tapşırılıb ki bizlə bağlı yəni polisə və digər hüquq mühafizə orqanlarına təlimatlar verilsin ki bizi burada həbs eləsinlər və orada döysünlər. Mən məlumat üçün bildirirəm ki mən jurnalistəm, bir saytın əməkdaşıyam, bölgə müxbiriyam burada. Yəni mən heç bir cinayət tərkibli əməllər törətməmişəm, törətmək fikrim də yoxdur. Asayişi də heç vaxtı pozmuram, nə polisə müqavimət göstərirəm, nə digər güc orqanlarına. Sadəcə mən burada tənqidi yazılar yazıram, mən tənqidi jurnalistikadan məşğulam. Ona görə də icra hakimiyyəti məni susturmaq istəyir. Mən buradan bildirirəm ki, mən heç bir, necə deyim, pis vərdişlərin yiyəsi deyirəm, nə siqeyt çəkirəm, nə araq içirəm, nə tərbiyəsiz işlərlə məşğulam, bax, belə pismasın. Mənim sadəcə bu günləri icra hakimiyyəti və məmurları haqqında gördüyüm işlər icra başçısının xoşuna gəlmir və məni susturmaq istəyir. Mənim haqqımda danoslar yazır prezident aparatına və digər güc orqanlarına ki, güya mən burada təxribatla məşğulam, güya mən burada pis işlərlə başlayıram. Mənim dövlət və dövlətçiliklə heç bir işim yoxdur. Nə polislə, nə digər hüquq mühafizə orqanlarla problem olmayıb. Heç inanmıram bundan sonra da olsun. Mənim problemim və o yaratdığına görə icra başçısı İlham İsmailovdur. O məni təzyiq edib tutturmaq istəyir. Bir dəfə məni tutturub dişində şirə qalıb. Deməli 2021-ci ildə öz məmuru tərəfindən deməli məni 147-148-ci maddə ilə 2021-ci ilin mart ayının 2-sində həbs elədi 8 ay. Mən həbsdən çıxandan sonra noyabr ayında və bildirdim ki, məni bu cür təzyiqlərlə, həbslərlə qorxuda bilməzsiniz. Mən tutduğum yolu haqq yolu bilirəm. Mən dövlətin ayırdığı vəsaitləri yiyən məmurlara qarşıyam. Mən də istəyirəm ki, normal bir cəmiyyətdə yaşayam. Mənim də haqqım qorunsun. Ona görə də prezidentə və digər deməli aidiyyatı orqanlara müraciət edib bildirirəm ki, mənim təhlükəsizliyimizə qarant olsunlar. Bu icra başçısı vəzifə dövlətin gücündən istifadə edib bizləri burada sustururlar. Bir Murad Rızaoğlunu məhkəməyə verdirtdirib, bir digərini tutdurtdurub, 8 sutka verib, adam həbsdən çıxıb, dünən çıxdı. Məni də deməli Mingəçevirdə həbs eləmək istəyir. Mən də qorxmuram heç nədən. Sumqayıtdaydım. Ailəm burada yaşadığına görə təzədən qayıtmışam Mingəçevirə. Əgər məni şərliyib tutdursalar, bilin ki, bunun başında duran icra başçısı İlham İsmailovdur. Mən heç bir cinayət törədən deyiləm, heç bir cinayət əməllərində də əlim olmayıb. Mən normal Azərbaycan vətəndaşıyam. Mən istəyirəm ki, yenə deyirəm, qanunların işlədiyi bir dövlətdə yaşayam. Bunu da icra başçısı, şəhərin ağası özünü paşa heyran eləyib. Onu
deməli dediklərini onu tərifləməyən adamlara çıxdaş eləyir. Deməli onu tərifləyən adamlara iş verir. Mən ad da çəkə bilərəm. Bax məsələn Teymur adında, Teymur Hümbətov adında oğlan onu dəfələrlə tənqid elədi və çağırdı, iş verdi. İndi onun deməli jurnalistinə çevrilib, onu tərifləməklə məşğuldur. Digər Sərdar adında oğlandı. O da ikinci qrup əlildi. O da icra başçısını və məmurları tənqid edirdi. Deməli icra başçısını tərifləyəndən sonra ona bildirdilər ki, sən məni təriflə. Onu tərifləyəndən sonra onun işlə təmin olundu. Mən bu cür əməlləri eləmədiyimə görə mən təzyiqlərə məruz qalıram. Yəni mən onun yaltağı, üzr istəyirəm, tulası olmağı özümü boynuma götürmürəm. Mən normal, mən prezidenti və digər orqanların siyasətini də dəstəkləyirəm. Heç bir problemim də yoxdur onlarla. Sadəcə icra başçısıdır. Mənim haqqımda təxribatçı sözlər danışır, donoslar yazır. Güya mən təxribatçıyam, hansısa bir partiyanın üzvüyəm. Onlar hamısı yalan və boş şeylərdir. Xahiş edirəm aidiyyət orqanlardan mənim təhlükəsizliyimi qorusunlar.